Bakıda nişanlısı tərəfindən döyülən 27 yaşlı gənc qızın hər iki qolu sınıb. Yeni Avaz.com reportu istinadla xəbər verir ki, hadisə paytaxt ərazisində qeydə alınıb. Belə ki, 1995-ci il təvəllüdlü İsmailova Cəmilə İsmail qızı təcili tibbi yardımın köməkli ilə xəstəxanaya çatdırılıb. Müayinə zamanı ona hər iki qolun min sümüğünün sınığı diagnozu qoyulub. Hadisənin təfərrüatı araşdırılır. Yanvarın 21-dən ölkə ərazisində müşahidə olunan hava şəraiti nisbətən sabitləşəcək. Yeni Avaz.com xəbər verir ki, bu barədə Milli Hidrometeorologiya Xidməti məlumat yayıb. Bildirilib ki, proses gün ərzində davam edəcək. Axşama doğru bir qədər səngiyəcək. 21-dən ölkə ərazisində hava şəraiti nisbətən sabitləşəcək. Sonrakı 2 gün ərzində əsasən yağmursuz keçəcək gözlənilir. Cənub küləyi əsəcək. Havanın temperaturu tədricən 3-4 dərəcə yüksələcək. Ölkə ərazisində faktiki hava açıqlanıb. Ekoloji və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən Yeni Avaz.com-a verilən məlumata görə, yanvarın 20-si saat 12:00 olan məlumata əsasən ölkə ərazisində hava şəraiti yağıntılı olub. Bəzi yerlərdə suluq qar yağıb. Bakıda və Abşeron yarımadasında yağış suluq qara keçib. Şimal-qərb küləyi bəzi yerlərdə ara bir güclü olub. Düşən yağıntının miqdarı: Sarıbaşda 11.0 mm, Balakənd, Zaqatalada 6.0 mm Şərur, Ağdərədə 3.0 mm Şahbuz, Daşkəsən, Göygöl, Kiçay, Sədərəkdə 2.0 mm. Naxçıvan, Şəmkir, Quba, Qusar, Xaltan, Qırız, Qəbələ, Göyçay, İmişli, Kürdəmir, Cəfərxan, Yardımlı, Lənkəran, Şahdağ, Qobustan, Zərdab, Biləsuvar, Göytəpə, Kəlbəzdə 1.0 mm-dək olub. Qar örtüyünün hündürlüyü Ağdərədə 35 cm Sarıbaşda, 27 cm Qubada, 20 cm Kəlbəzdə, 18 cm Qırızda, 16 cm Xaltan 8. Altıağacda 6 cm Daşkəsən, Göygöl, Zaqatala, Şərur, Naxçıvanda 5 cm Lerik, Sədərəkdə 4 cm Balakən, Kiçay, Şahdağda 3 cm Qusarda 2 cm olub. Şimal-qərb küləyinin maksimal sürəti ara bir Naftalanda 30 mis Neftçalada, 20 mis Mingəçevirdə, 18 mis Salyanda, 16 mis Bakıda və Abşeron yarımadasında 20 mis güclənib, Neft daşları stansiyasının məlumatına əsasən dalğanın hündürlüyü 2.8 metrə çatıb.